1957 ildə 8 dekabrda Bakının Biləcəri qəsəbəsində dünyaya gəlmişəm. Biləcəri qəsəbəsi dəmiryolçularının vətəni idi. Yəni əsasən o qəsəbənin əhalisi dəmiryolunda çalışanlar idi. Mənim atam da maşinist idi. Və dəmiryolu sanki mənim uşaqlığımda ilk gördüyüm mənzərələrdən idi. Keçən qatarlar. Doğrudan da bu qatarların gəlməsində, getməsində evimiz də vağzala yaxın idi. Həmişə bir romantika vardı. Yaşında valideynlərim məni Biləcərdəki musiqi məktəbinə tar sinfinə qoydular və o vaxtdan mən həyatımı musiqi ilə bağladım. Həm tar çalırdım, həm piyano çalırdım. Və elə bu musiqi məktəbində oxuya-oxuya bir çox fəaliyyətdə də çıxış eləyirdik, konsertlərdə də çıxış edirdik. Yəni bir tar çalan kimi artıq bir balaca fəaliyyətim elə o zamandan, musiqiçi fəaliyyətim o zamandan başlamışdı. Ondan başqa Biləcərdə dəmiryolçuların klubu var idi. Orada çox məşhur nəfəsli alətlər orkestri fəaliyyət göstərirdi. Məktəbin yuxarı siniflərində özümdən asılı olmayaraq hiss elədim ki, mən nəsə balaca melodiyalar yazmağa başlamışam, özümdən quraşdırıram. Və bunların bəziləri hətta tamamlanmış kiçik bir piyes halına da gəlib çıxırdı. Ancaq əlbəttə ki, məktəbin təhsili ilə imkanları əlbəttə imkan vermir ki, bəstəkar olmaq istəyən öz arzularını tam həyatda gerçəkləşdirsin. 1973-cü ildə mən Bakıda Asaf Zeynallı adına musiqi texnikumuna qəbul olundum, tar çalan kimi. Bir müəllimin sinifində oxumuşuq o vaxtı, Asaf Zeynallı adına musiqi texnikumunda, Bəhrəm Mansurovun. Onlar məndən biraz gec girmişdilər. Tarda Bəhrəm Mansurovun muğamda tələbəsi idi. Yəni o vaxtdan Sərdar müəllimlə biz çox yaxın idik. Heç mənim ağlıma gəlməzdi ki, Sərdar müəllim sonra bəstəkar olar. Ona görə ki, onda o qədər düşüncə var idi ki, mən görürdüm ki, bunun çox yəni gələcəyi, hərdən söhbət edərdik. Yəni həm aləti yaxşı bilirdi. Yəni ki, piyanonu. Bəstəkar olmaq üçün gərək piyanonu yaxşı biləsən, yaxşı ifa edəsən, notu yaxşı bilirdi. Ona görə yol apardı onu, gətirdi, çıxartdı musiqi akademiyasına, o vaxtda Üzeyir Hacıbəyli adına, Dövlət Konservatoriyasına. Tar müəllimim bizim görkəmli muğam ustası, xalq artisti Bəhrəm Mansurov idi. Digər müəllim var idi tar ixtisası üzrə, o da gözəl mütəxəssis, gözəl müəllim idi, Akif Doğruzov idi. Tar çalmaqla bərabər yenə mən bəstəçilik arzumdan, necə deyərlər, vaz keçmirdim, bəstələyirdim və o zaman Asaf Zeynallı adlı musiqi texnikumunun direktoru Vasif Adı Gözalov. Mən ona yaxınlaşdım və o məni ikinci kursdan həm də paralel olaraq bəstəkarlıq fakültəsinə qəbul etdi. Deməli, mən həm tar çalırdım, həm də bəstəkarlıq edirdim və imtihan verirdim bəstəkarlıq üzrə və artıq ilk əsərlərim hardasa tamamlanmış, mənim ilk bəstəkar müəllimim Əziz olmuşdur. Allahın ruhunu şad eləsin. Onun rəhbərliyi ilə artıq bir neçə əsərlər yazdım Asaf Zeynallı adlı musiqi texnikumunda. Fortepiano piyesləri, variasiyalar, skripka və fortepiano üçün piyeslər, simli kvartet üçün piyeslər, sanata, orkestr üçün hətta kiçik piyeslər yazdım. Yəni bütün bu yazdığım əsərlər görünür, kifayət etdi ki, 4 il sonra, yəni 1977-ci ildə texnikumu bitirən kimi Azərbaycan Dövlət Konservatoriyasına daxil oldum. Thank you.
sinifində demək olar ki, gəncliyimizin ən gözəl illərini yaşadıq. Çünki həvəsli idik, həmişə nəsə yazıb gətirirdik, müəllimimiz bizi həvəsləndirirdi. Və orada da istər fortepiano üçün, istər müxtəlif alətlər üçün, eləcə də sonda böyük orkestr üçün birinci simfoniyamı yazdım. Hələ tələbəlik illərində bir sıra müsabiqələrdə, festivallarda iştirak edib diplomlar qazanmışdım. Bir neçə şəhərləri gəzmişdim. Ancaq diplom işim olan birinci simfoniya isə bir ildən sonra mənə Ümumi İttifaq müsabiqə lauriyyatı adını qazandırdı. Düzdür, o zamandan artıq hərbi xidmətdə idim. Yəni, əsəri göndərdim müsabiqəyə, özüm hərbi xidmətə getdim. Və müsabiqə tamamlananda artıq Bakıdan teleqramlar gəlmişdi, məni təbriklər edirdilər. Və hətta hərbi hissənin komandiri məni ona görə bir günlük icazə verdi ki, şəhəri gəzim, özümə həsr edim bir gün. Hərbi xidmətdən qayıdandan sonra əlbəttə qarşımda iki iş dururdu, iki vəzifə dururdu. Birinci, bir işə daxil olma, yəni bir əmək fəaliyyətinə başlamaq. Hərçənd tələbə olarkən mən hələ 5 il Biləcəri Musiqi Məktəbində müəllim işləmişdim. Lakin indi işim başqa olacaqdı və aspiranturaya hazırlaşmaq. Və elə oldu ki, 84-cü il idi artıq. Bir dostumun dəvəti ilə Üzeyir Hacıbəyev ev muzeyinə gəldim. Və burada mənə iş təklif etdilər. Əvvəl çox kiçik bir vəzifə idi və illər keçdikcə vəzifəmiz də bir qədər artdı. Bu evdə mən onun yazdığı əsərlərlə birbaşa təmasda olurdu. Onun yarımçıq qalmış əsərlərinə baxırdım, bəzi qeydlər edirdim. İlk məqalələrimi bu evdə yazdım, Üzeyir bəyin yaradıcılığı ilə bağlı. Artıq mən bir publisist kimi, musiqi tənqidçisi kimi çıxışlar eləyirdim qəzetlərdə. Və aspiranturaya da daxil oldum. Aspiranturada da ilk yazdığım əsər Üzeyir Hacıbəylinin 100 illiyin əsr olunmuş xor üçün konsert idi. Sözləri Səməd Orğunun idi, çünki Səməd Orğun dahi bəstəkarımıza bir neçə şeir həsr etmişdi vaxtıkən. Hələ onların da əsasında mən xor konsertini bəstələdim. Sonradan iki fortepiano üçün mənim konsert süitam oldu. Kamer orkestr üçün süitam yarandı həmin aspirantura oxuduğum illərdə. Sonda isə ikinci simfoniyam Şah Xətai. Böyük Şah İsmayıl Xətainin həyat yaradıcılığı mənim üçün həmişə çox maraqlı idi. Qeyd edeyim ki, Üzeyir Hacıbəylinin ev muzeyinə mən işə daxil olandan sonra mənim həyatımda yeni bir mərhələ başladı. Əvvəl yaradıcılığımda bəzi dönüşlər yarandı. İkincisi, bu evin öz tilsimi, bu evin öz abı havası mənə elə təsir elədi ki, istər-istəməz mənim
qəlbimdə də, beynimdə də bəzi dəyişikliklər, yeniliklər özüm hiss elədim. Əvvəla dahi bəstəkarın hər gün ev muzeyinə gəlir, onun qoyduğu əşyaları, onun toxunduğu rayon, onun kitabxanası, onun əsərləri, bunlarla birbaşa mənim təmasda olmaq imkanım oldu. Və bunlar da haradasa çox əsrarəngiz, sehirli bir aləmdir, desəm, valla yanılmaram. Çünki istər-istəməz elə mən bağlandım Zeyir Hacıbəylinin yaradıcılığına və haradasa onun yarımçı qalmış əsərlərini tamamlamaq arzusu məndə baş verdi. Onun Bahar nəğməsi əsərini tamamladım. Gözəl nəğmə idi, lakin tamamlanmamışdı. Deyək ki, onun simfonik rəqslər yazdım, onun bəzi yarımçı qalmış əsərlərinə əsaslanaraq. Simli kvartet var idi və bu qəbildən Milli Marş, Azərbaycan Marşı, yəni bütün bunları tədqiq edirdim. Həm də artıq mən bir publisist kimi bütün iş gördüklərim, gördüyüm işləri haqqında yazırdım. Bugün bəstəkar Sərdar Fərəcov Üzeyir Hacıbəylinin ev muzeyinin rəhbəridir. Üzeyir bəyin bir çox unudulmuş əsərlərinə yenidən həyat vermişdir. Onun ər və arvad operettasını, demək olar ki, itib batmış, unudulmuş bu operettanı böyük çətinliklərlə də olsa əldə etmiş, əsərin qırıqlarını, əsərin yarımçıq hissələrini və bunların hamısına o böyük əmək sərf edərək bu əsəri, bu operettanı diriltmişdir. Üzeyir bəyin çox gözəl əsərlərini, unudulmuş əsərlərini yenidən redaktə etmiş və nəşrə hazırlamışdır. 1996-cı ildə Üzeyir Hacıbəylinin adına təsis edilmiş ensiklopediyada Azərbaycanın bir çox görkəmli ziyalıları, musiqiçiləri iştirak edirdilər bu ensiklopediyanın yaranmasında. Onların içində, onların arasında Sərdar Fərəcovun da adı vardır və onun da böyük zəhməti olmuşdur bu ensiklopediyanın yaranmasında. Qeyd eləmək istəyirik ki, bütün kollektivimiz direktor kimi Sərdar Fərəcovu çox sevir, onun zəhmətini muzeydəki zəhmətini, əməyini çox qiymətləndiririk. Bir bəstəkarın yaradıcılığında nə qədər sahələr çox olsa, yəni bəstəkarın müraciət etdiyi sahələr əlbəttə yaradıcılığa bir o qədər mənalı olur, məzmunlu olur. Mənim də çox özümü şanslı hesab edirəm ki, 1996-cı ildə Dövlət Gənclər Teatrının bədii rəhbəri baş rejissor Hüseyn Ayxa Təkşiyev məni TRT-TÖS teatrına və qısa bir zamanda, demək olar ki, bir ildə 3, 4, elə olurdu 2, tamaşaya musiqi bəstələməyi həvalə edirdi. Və mənim teatrla ilk təmasım onda başladı. Mən Anarın Yaxşı Padşahın nağılı, Əli Əmirlinin Onun iki qabrığası, Yeddi Məhbusə, Şekspirin Tədbirə Qarşı Tədbir, Oktay Altunbayın Kərbəlada Doğan Günəş. 30-dan artıq tamaşaya Hüseyn Ayxa Təkşiyevin teatrında mən musiqi yazdım. Bununla belə başqa teatrlarda artıq məni dəvət etdi. Böyük Cavad xan haqqında film çəkiləndə
Rövşən Abdurhadın da məni bir bəstəkar kimi dəvət etdi və mən də doğrudan öz üçün şərəf sayıram ki, o cür şəxsiyyətin həyatından bəhs edən bir filmdə mənim də bir bəstəkar kimi əməyim keçdi. Sərvar yüksək professional sənətçidir. Azərbaycan Bəstəkar Məktəbinin layiqli və ləyaqətli davamçısıdır. Onunla bir çox işləri birgə işləmişik. O cümlədən Akademik Teatrda Cürümandın Yaşlı Xanımın gəlişi əsəri əsasında hazırlanmış tamaşada, İsmail Şıxlının Ölüləri Qəbristanlıqda Bastırın əsərinin əsasında hazırlanmış tamaşada. Televiziyada işimiz birgə olubdur. Sərdar Fərəcovun Köroğlu film dastanını çəkərkən gözəl bir musiqi yazmışdı. Qeyri-adi bir əsər. Ən əsası isə Cavadxan filmi. Bilirsinizmi, bəstəkar film və tamaşada bütöv əsər yaratmır. O bir qədər çərçivədədir. Ədəbi əsər və rejissor yozumunun içində. Amma bununla belə, o sadəcə icraçı deyil. Əgər yüksək yaradıcı bir insandırsa, özünün əlavəsini gətirir. Sərdar Fərəcov Azərbaycan Bəstəkarlıq Məktəbinin görkəmli nümayəndələrindən biridir. Yüksək peşəkar bəstəkardır. Ciddi məktəb keçibdir. Və o musiqinin çox müxtəlif janrlarında fəaliyyət göstəribdir. Gözəl əsərlər yaradıbdır və Azərbaycana xas olan bir melodizm var orada. Yəni, Sərdar Fərəcovun əsərlərinə qulaq asanda görürsək ki, bu bir Azərbaycan bəstəkarının əsəridir. Yəni, o həm simfoniyalar, simfonik poemalar, orkestr üçün, fortepiano üçün, simli alətlər üçün çox müxtəlif əsərlərin müəllifidir, operettaların müəllifidir. Digər tərəfdən əlbəttə ki, o bəstəkar kimi böyük təşkilatçılıq işləri görür, həm Bəstəkarlar İttifaqının İdarə Heyətinin üzvü olubdur, indi katibidir Bəstəkarlar İttifaqının və bu gözəl, mühüm, ciddi təşkilatda o xeyli işlər görür və göz qabağında da o işlərdə. Üstəlik, bir araşdırmaçıdır. Çünki hər bir musiqi heç də araşdırma ilə məşğul olmur. O, ayrıca bir elmi işdir. Bu sahədə də onun çox işləri var ki, kifayət qədər bəqəlləri, kitabları, intervyuları, yazıları çoxdur. Ümumiyyətlə, Sərdar Fərəcov maraqlı bir insandır. Biz bir sıra Türk ölkələrində, Qazaxıstanda, Qırğızstanda, Türkiyədə, Tatarıstanda Türk bəstəkarlarının, yəni Azərbaycanda həmin asosiasiya daxil olaraq təmsil olunurdu və bu ölkələrdə, keçən konsertlərdə də mənim əsərlərim həmişə ifa olunub və hətta Türksoyun 20 illik yubileyində xüsusi veçura yazmaq mənə həvalə olunmuşdu. 14-cü ildə isə mənim üçün daha maraqlı bir hadisə baş verdi ki, Vietnamda keçən Asiya-Avropa festivalında mənim Köroğlu simfonik freskam ifa olundu. Ümumiyyətlə, mənim üçün fərəhlidir ki, mənim də xarici ölkə musiqiçiləri bəzi əsərlərimə müraciət ediblər. Hələ 1988-ci ildə Balqaristanda Julia və Konstantin Qaynevlər adlı bir fortepiano düeti var idi. Onlar mənim fortepiano üçün, iki fortepiano üçün yaratdığım konsert suitama müraciət etmişdilər.
deyək ki, mənim simli kvartetçi yazdığım piyeslər Kanada'da, İngiltere'de ifa olunmuşdu. Və yaxud simli suitam Almanya'da, Qafqazda Sülh adlı festivalda səslənmişdi Almanya'nın bir neçə şəhərində. Və bir dəfə də mənə 2000-ci illərin əvvəllərində bir məktub gəldi Amerikadan, dirijor və bəstəkar Can Heynes adlardan mənimlə tanış oldu qiyabı. Sonra o Bakıya gəldi, əyanı tanış oldu və o bir dirijor kimi mənə bir neçə əsər yazmağı xahiş etdi. Və mən onları yazdım, onlar Amerikada, onun konsertlərində səsləndi. Bir neçə il bundan qabaq Türkiyədən çox məşhur, Türkiyənin məşhur şairi Necip Fazıl Qısakürəyin sözlərinə bir oratoriya yazmaq sifariş olundu, onu yazdım. Və yaradıcılığımın elə bir ki, artıq bu illərin zirvəsindən geriyə baxarkən 50-yə qədər teatr musiqisi var. Musiqili komediya teatrında məni 3 musiqili komediyan tamaşaya qoyulub operettan və Üzeyir Hacıbəylinin Ər Arvad operettasını mən yenidən bərpa edib, redaktə edib, orkestr üçün işlədim. O da artıq 10 ilə yaxındır səhnədədir. Dahi bəstəkarımızın Şeyx Sənan operası hansı ki deyirdilər, itib heç nə məlum deyil. Ondan 3 fragmenti orkestr, xor solistlər üçün işlədim və onlar 2012-ci ildə Üzeyir Hacıbəylinin adını daşıyan festivalda səsləndi. Səninci illərin sonunda, 90-cı illərin əvvəllərində Bakıda xeyli müsabiqələr bəstəkarlara ünvanlanırdı, xeyli müsabiqələr keçirilirdi ki, bəstəkarlar orada həm mahnı, həm də marş janrında öz əsərlərini təqdim edirdilər. Xatırlayıram ki, Mədəniyyət Nazirliyimiz tərəfindən bir maraqlı bir müsabiqə elan olunmuşdu və mən də Vətəndara düşəndə adlı marşımı təqdim etdim və sonradan Müstəqil Azərbaycanın ilk hərbi paradında həmin marşı mən eşidəndə sevindim. Bir qürur duydum ki, mənim də marşım ordumuza xidmət edir. Sərdar müəllim bugün əsl mənada Azərbaycanın ictimai xadimidir. Yəni onun bəstəkarlığına mən belə bir seyr etsək, onu qeyd eləməliyəm bir dirijor kimi, o bütün janrlara demək olar hitab edib. Yəni bütün janrlarda əsərləri var. Onun simfoniyaları, onun deyəlim ki, xor əsərləri, ondan sonra kamera orkestri üçün yəni əsərləri, eyni zamanda miniatürləri, çeşitli yəni demək istəyirəm, rəngbərəng belə alətlər üçün. Yəni doğrudan da çox belə maraqlı bir yaradıcılığı var. Sərdar müəllim bildiyiniz kimi televiziyada çox gözəl proqramlar
aparır, yəni aparıcı kimi. Və mənim də xoşuma getdiyi bir tərəfi odur ki, o hər zaman, məsələn, bu proqramlarda dəvət edilən insanları çox gözəl suallar onlara hazırlayır və onları danışdırır və o insanlar həqiqətən bizim tariximizdən, bizim keçmişimizdən, hətta bizim bugün mühasir vaxtımızda da demək istəyirəm, bütün bu gözəl bir işlər olanda, yəni bunu geniş belə bir informasiya verir. Məmnuniyyətlə demək istəyirəm, onun əsərlərini bizim Azərbaycan Dövlət Simfonik Orkestri ilə səsləndirmişəm və düşünürəm ki, yəni irəlidə Sərdar müəllim öz yaradıcılığı ilə bizi daha da çox sevindirəcək, çünki o çox, belə deyim sizə, aktiv bir pozisiyası olan insandır.